Belədir, Ermənistanda müxalifətin aksiyaları səngmək bilmir. Vaxtilər Nikol Paşinyanı baş nazir kürsüsünə qaldıran küçə hərəkətləri indi onun özünə qarşı çevrilib. Əsasən Köçəryan Sarkisyan tandeminin nəzarəti altında baş verən etiraz aksiyalarına iqtidarın reaksiyası Paşinyanın təslim olmaq niyyətində olmadığını göstərir. Bəs bu aksiyalar Azərbaycanla Ermənistan arasındakı danışıqlar prosesinə təsir edə bilərmi? Baxaq. Mövcud iqtidarı dəvirməyə çalışan müxalif qüvvələr xalqı isyana çağıraraq Sonadə mübarizə aparacaqlarını bəyan ediblər. Aksiyaların əsas təşkilatçılarından olan köçəryan Sərkisyancitliyə hazırki baş nazir Nikol Paşinyanı devirmək üçün hər vasitəyə əl atmağa hazırdılar. Aksiyaların getdikcə aqressiv hal aldığı da elə bundan xəbər verir. Bu cür hallardan biri Gümrüdəki yürüş zamanı müxalifətçilərin ahıl şəxslərə hücum çəkməsi ilə baş verib. Politoloqlar bildirir ki, bu cür biabürçə olayların yaşanması bir daha revanşistlərin gerçək mahiyyətindən xəbər verir. İktidarda olduqları dövrdə yaşanan bütün oğursuzluqları hazırki hakimiyyətin boynuna ataraq xalqa meydanlara cəlb etmək istəsələr də, aksiya iştirakçılarının sayının 5-6 mini keçməməsi onlara olan inamsızlıqdan xəbər verir. Nikol Paşin yəni populistimdə aid t hamilian Ermənistan müxalifəti özü də eyni populist çıxışlara yol verir və Ermənistan müxalifətinin liderlərinin səsləndirdiyi tezislərin mahiyyətinə diqqət yetirsək, onların mahiyyət itibarla 90-cı illərin tezislərindən fərqlənmədiyini görərik. Yəni yenə də uzunmüddətli ansız ansız vədlər irəli sürülür və bütün bu vədlər, səsləndirilən fikirlər sadəcə olaraq birtərəfli də ermənistan cəmiyyətinə təqdim olunub. Ekspertlərin sözlərinə görə, aksiyaya qoşulan kütlələrin sayı onu göstərir ki, Ermənistanda Köçəryan və Sarkisyanın yenidən hakimiyyətə gəlmə ehtimalı aşağıdır. Bunun səbəbi odur ki, əhali artıq onları istəmir. Çünki Qarabağ qlanı 20 il ərzində Ermənistanı geriyə saldı, ölkəni uçurma apardı. Hətta hər hansı dəyişiklik baş versə belə, bu kapitulyasiyaya imza atan ölkə kimi Ermənistanın üzərinə götürdüyü öhdəliklərdən qaçmasının imkan verməyəcək. Muharbədə Ermənistan uduzub. Nikol Paşinian, fa de Jermanstanın baş naziri idi. Ermənistan ordusunu isə Sersaksiyan köçəriyən yaratmışdılar. Yəni mahiyyət etibarilə bu günki Ermənistan müxalifəti də, Ermənistan cəmiyyəti də, Ermənistan adlı bir dövlət də bu müharibədə ə, uduzu və öhdəlikləri də dövlət olaraq götürə bilər. O baxımdan da bu öhdəlikləri hakimiyyət də kimin olmasından asılı olmayaraq əməl etməmək kimi bir şansı yoxdur. Müxalifətin aksiya oyununun hədəfində olan Nikol Paşinyana gəldikdə isə, indiki şəraitdə onun yeganə çıxış yolu bölgədə kommunikasiyaların açılması və Ermənistanın faktiki olaraq bölgədəki iqtisadi proseslərə qoşulmasıdır. Hər halda Azərbaycan hər iki varianta, Paşinyanın qalmasına və hakimiyyətdən getməsinə də hazırdır. Ermənistanın daxilində baş verənlər Azərbaycanın mövqeyini dəyişə bilməz. Mələq İnqilablı Rəfət Məmmədov, Ata və Xəbər.